Qəflətən oldu, mənə zəng etdilər, təbrik etdilər. And içdim ki, xəbərim yoxdur. Xəbər zamanının məlumatına görə bu sözləri APA TV-yə açıqlamasında xalq artisti Flora Kərimova Prezident İlham Əliyev tərəfindən şərəf ordeni ilə təltif edilməsi ilə bağlı deyib. Nə etmişəmsə millətim üçün etmişəm. Göz yaşlarımı tökə-tökə, həsrətdə qala-qala. Heç vaxt heç nəyəsə ümid etməmişəm. Ümid mənim üçün yad bir şeydir. Düşünü planlaşdırmamışam. Bu mənim üçün qəflətən oldu. Düşünmürdüm ki, mən buna layiqəm ya da bu mütləq olmalıdır. Bunu qanla yoğrulan, Qarabağı bağışlayan bir insana borçluyam, Ali Baş Komandana. Prezident İlham Əliyev ürəyinin səsini eşitdi və qiymət verməyi bacardı. Ali Baş Komandan mənə əskər kimi baxdı və sıravi əskər kimi qiymət verdi. Bu başımın ən böyük ucalığıdır. Mən bu xalqın, millətin əskəriyəm, deyə Flora Kərimova bildirib. Xalq artisti qeyd edib ki, bugün həm də onun qızının ad günüdür.